Salam, hər vaxtınız xeyir. Deməli, 19 Fevral Sınağının izahına başlayaq. İlk öncə təbii ki, listeningdən başlayacağıq. France voted to ban digital devices from schools. A new law will prohibit students up to the age of 15 from bringing smartphones to school. The ban is part of a campaign to reduce smartphone addiction. In 2017, France's president promised to ban digital devices in schools. The education minister said the devices were harmful to children's development and a public health crisis. The law protects children from the phenomenon of screen addiction. Students have not been allowed to use their devices in lessons since 2010. Many lawmakers do not believe the new ban is enough. They believe it is just a publicity stunt. Schools must decide themselves whether or not to apply the new law to 15-year-olds. Experts say the increased use of mobile devices causes cyber addiction, sleep disruption and bullying. Opponents of the ban say it is a backward step. They say it will not increase learning. Deməli, yəni fikrimcə çox rahat listeningdə aydın başa düşülürdü. Gəlin indi birinci ümumi məzmundan danışaq ki, nədən gedir? Deyək ki, Fransa məktəblərə mobil cihazların gətirilməsinə qadağa qoydu və bu yeni qadağa 15 yaşına qədər, up to age, yəni 15 yaşına qədər olan uşaqların məktəblərə smartfon gətirməklərinə idi və bu deyir ki, bu qadağa telefon istifadəçilərini, yəni onun ailəçilərinin azaltmağına kömək elədi və bu Fransa prezidenti söz verdi ki, promised burada olacaq, to ban digital, yəni söz verdi ki, bunlar artıq istifadə olunmayacaq və deyir, Təhsil Nazirliyi də bundan qərara gəldi ki, eyni şəkildə bu smartfonlar uşaqların inkişafına çox zərərlidir və bu public health crisis adlanırdı. Daha sonra deyir ki, yəni artıq 15 yaşından sonraya yox, 15 yaşına qədər olan uşaqlara aid idi və bu deyir ki, ekspertlər deyirlər ki, bunlardan istifadə eləmək, yəni smartfonlardan istifadə eləmək yuxusuzluğa, inkişafın azalmağına kömək, yəni təsir eləyə bilərdi. İndi gəlin bu dediklərimizi tətbiq edək testimizə. Birinci testimizə deyir ki, what did France Education Minister say the devices harmed? Eyni şəkildə baxın, burada eşitməyə, sözləri və yaxud oxumağa yox, children's development, uşaqların inkişafına qarşı idi, yəni təsir göstərərdi, harm ziyanı idi. 77-ci sualda deyir ki, what kind of crisis did the Education Minister talk about? Bayaqlarda necə eyni şey dedik, public health crisis, cavab A variantıdır. Digər crisisdən, yəni bunların heç birinin adı bizim listeningimizdə çəkilmir. 78-də deyir ki, what did the article say mobile devices did to sleep? Yəni bizə bu məqalə nə demək istəyir ki, mobil cihazlar yatmağa necə təsir eləyir? Baxın, made it deyir, daha dərin eləyir, genişləndirir, disrupt, pozur həmin yuxunu, add dreams to it, yəni yuxuya aparır, fall asleep quickly, daha tez yuxuya aparır. Cavabım təbii ki, disrupt it, disrupt sözünü də yadda saxlayırıq bu arada. 79-da məndən wrong-u soruşur. Bir dənə buna diqqət yetiririk, səhv cavabı soruşur. Birinci cümlədir ki, children over age of 15 will not be able to use smartphones. Burada deyir ki, uşaqlara 15 yaşından yuxarı, yuxarılara icazə verilmir. Biz 15 yaşından yuxarı yox, 15-dən aşağı olardı. Ona görə burada not olmaz, çünki will be able to olacaq. Yəni birinci mən wrong-da axı, deməli wrong-u götürəcəm. Məndən səhvi soruşur. France President made a promise in 2015 to ban smartphones. Burada 2015-də yox, 2017-ci ildə idi. Yəni bu da səhv məlumatdır. Deməli mən bunu da götürürəm. Üçüncü cümlədə students with disabilities may be able to use smartphones. Bu variantın düzgün variantı yenə eyni şəkildə cümləmdə var idi. Yəni düzgün olduğuna görə mən 3-ü götürmürəm. 4-də schools can decide their own policy for student age 15 and over. Deyir ki, istifadəsi o vaxt olar ki, yəni bax, icazə verir ki, 15 yaşı və yaxud 15-dən yuxarıdır. Bu da düzgün variantı idi. Yəni 15-ə qədər icazə yox idi. Ona görə wrong-u götürmürəm. 5-də an education minister called mobile device
private health crisis yox, bayaqlar dediyim ki public health crisis. Private olmadığına görə, yəni bu da səhv variantdır. Məndən də səhvi soruşur. 5-i götürürəm. 1, 2, 5 Y variantı. What did Emmanuel Macron make during the 2017 election? Bizdə bayaqlar diqqət yetirdiksə promise deyirəm. Yəni manifesto, mistake, cake or war yox, sadəcə promise olmalı. Yəni söz verir ki. Listeningimiz bunlar idi. Keçək qrammatikalara. Məndən negativ cümlə soruşur. Deməli, birinci cümlədə keçən dəfə də bu testlərə toxunduq. Çünki bunlar artıq o qədər çox düşür ki. Yəni mən istəyir ki 100% bu testləri əzbər biləsiniz. Baxın, Mark doesn't mənim bir dənə, baxın, inkardır. İnkardırsa bəs hansı fe'lə inkar verir? Doesn't go, doesn't buy, nə? İndi mən shoppingi bilirəm, siz bunu fe'l kimi görürsünüz. Xeyr, bu to do shoppingdir. To do'lu ifadələr gedib təkrarlayırıq. To do shoppingdə do əsas fe'ldir. Doesn't da həmin do'nu inkar eləyir. Yəni burada do yoxdur. Ona görə mən bu A variantını götürmürəm. Çünki məndən korrekt soruşur. B variantında cümləmdə həm hardly var, həm never var. İki inkar, yəni hardly'dən sonra artıq never'in olmağına icazə yoxdur. B variantı getdi. C variantda could say nothing. Yenə eyni şəkildə həm not var, həm nothing var. C variantı da gedir. D variantda baxın, yenə həm not var burada, həm də no var. Burada olmalıydı any longer. D variantı da gedir. Y'də Mark had no telephone or email address. Baxın, no or ifadəm. Gəlin bir dənə qeydlərdə deyim, siz yazın. Deməli, no or var, not or var. Bir də diqqət edin, not and yoxdur. Negativdə not and olmaz. No orla not orun fərqi. No orda özündən sonra, baxın, telefonda normalda article olmalıydı. Amma no article istəmir. Amma not or olsaydı article olmalıydı. Bu article'a gəlmişkən hamının ən problemi yeri neither norlara gəlirəm. Neither norda da əgər sayıla bilən isim gəlirsə orada article olacaq. Yəni mən Y variantını düzgün götürürəm. Çünki no or həm inkardır, həm başqa inkar yoxdur, həmçində telefonun əvvəlində article yoxdur. Çünki no article istəmir. 82-ci sualda students think that English is difficult. Mənim cümləm təsdiqdədir. Yəni ondan əvvəl inkar yoxdur ki, cümləm inkara çevrilsin. Onda burada enini çıxardıram. Desək ki, istənilən mənasındadır eni, onda da tək isim gələrdi, cəm isim yox. Yəni ona görə mən eni variantlarını çıxardıram. Samlar nə olar qalır? Digər varianta baxın, burada don't var. Nöqtələrdən sonra don't var. Biz bilirik ki, baxın, samla enin yeri necədir? Bu inkardır. İnkarın əvvəlində sam olduğu kimi qalır. İnkardan sonra olsaydı orada sam eniyə çevrilərdi. İnkarın əvvəli olduğuna görə mən burada samı yəni eniyə çevirə bilmərəm. Ona görə buradakı anybody gedir, sam qalacaq. Digər variantların indi tərcüməsinə görə. Yəni Y variantı tərcümədədir ki, heç bir tələbə fikirləşmir, ingilis dili çətindir. Heç bir belə də fikirləşmir. Həm quruluşuna görə, həm mənasına görə səhvdir. Quruluş nədədir? Bir dənə mən buranı silim, sizə narahatçılıq eləməsin. Quruluşuna görə harda səhvdir? Burada da not var. Burada da none var. Axı cümləmdə iki inkar olmaz. Y variantı da belə gedir. Qalır mənim B variantım. Bəziləri belə fikirləşir ki, ingilis çətindir. Bəziləri isə belə fikirləşmir. Lakin əksəriyyət most of them fikirləşir ki, faydalıdır. 83-cü sualda məndən sual. Baxın, bir sual, bir inkar cümləniz qəbulda var. İndi sual interrogativ soruşur. Baxaq A variantındakı gəlin Y'dən başlayaq, səhvlərə baxa-baxa gedək. Bayaqlarda fikir verdiniz, baxın, deyirəm ki, does, sual yaratdı does. Bəs hansı fe'lmə? Yenə deyəcəm, do'ları təkrarlamağa gedin, to do housework. Yəni, burada bir dənə fe'l lazımdır. Burada mənə bir dənə do lazım idi. Yəni, do olmadığına görə mən Y variantını çıxardıram. D variantdan when were translated this sentence. Deyirik ki, sual cümlələrində, bax, bu köməkçi were köməkçidir. Translate əsasdır. Bunlar yan-yana gəlməz. Yəni, these sentences bunların arasında olmalıydı. D variantı da getdi. C variantda when will be the man operated on. Yenə eyni şəkildə the man, yəni tamamlığın will ilə be'nin arasında olmalıydı. C variantı da belə gedir. B variantında
have been the letters sent to Korea. Yəni the letters have-lə be-nin, yəni bu ikisi yan-yana gəlməsin. Have-lə be-nin arasında nəsə, will-lə be-nin arasında nəsə olmalıdır. B variantda belə gedir. Yəni letters have-lə be-nin arasında olmalıydı. A variantda when did you finish school? Yəni when özündən sonra did var, feilim də var, mənim də cümləm düzdür. 84. 84 tipli bir dənə test yenə işləmişdik biz. Yadınızda hand sözüydü. Həm saatın əqrəbi idi, həm əl mənasındaydı. İndi eyni şəkildə bir dənə söz burada yenə var. Baxın, bu so sözünə baxırıq. So'nun birinci forması mişarlamaqdır. Yəni, mişarlamaq sözü də var. Qaydasız feillərdən görə bilərsiniz. Mişarlamaq sözü də var. Bir də bilir ki, see feilinin, yəni görmək feilinin keçmişidir. Birinci cümlədə so, mişarlamaq mənasında gedə bilərdi. Amma bunun arxasınca of var. İndi belə yadda saxlayırıq ki, so of, saç kəsmək deməkdir. Yadda saxlayırıq ifadəni so of, saç kəsmək. Let the people who sew off all my lovely hair are called hairdresser. Kim ki deyir saçımı kəsir, həmin insanlara yəni saç ustası deyilir. Sew off, saç kəsmək. Deməli, sew-nun birinci olduğu mişarlamaq, ikinci of-la birləşdiyi olduğu saç kəsmək, normalda bilirik ki, see-nin keçmişidir. Bunlar bizə qarışıq feillər. Bax, bu feillərə diqqət yetirək. I saw from your report that you had asked for training. Yəni, buradakı saw isə görməkdir deyir. Mən özəndən gördüm ki, sən məşq üçün xahiş eləmişsən. Və burada da so, see-nin keçmişidir. Cavab C variantı. 85-də. Baxın, belə bir qaydanı xatırlayırıq. Kitabımızda da var. Preposition açırıq, yenə təkrarlayırıq ki, bu zaman zərfidir. Baxın, months. Zaman zərfin əvvəlində əgər last, every, next, yəni bu kimi təyin edicilər olarsa, əvvəlində boşluq olacaq. Boşluq olan variantları, bunları çıxardıram, boşluqları saxlayıram. İndi gəlirəm digər varianta. İndi ikinci tərəfdən artıq tapacam cümləmi. Tuesday, həftənin günlərin qarşısında in yox, on alacaq. Cavabıma baxın C. Deməli, last month on Tuesday they read the students by Korean writers, yəni Korean yazıçılar tərəfindən. In the original yadınızda qalsın, bu orijinaldan oxumaq deməkdir. Dərsdə də at the Korean lessons. 86-da. Nice of you. Gəlin birinci modaldır. Modaldırsa quruluşuna görə çıxaq. Quruluşuna görə çıxanda mən buraxın Y variantda will'dən sonra be lazımdır. Yəni will be able to olmalıydı. To be able to'dur. To be'də də will be olmalıdır. Y variantı gedir. D variantda must'dan sonra to olmaz. D variantı getdi. C variantında baxaq nəyə? Baxın, C variantda nice of you. Nice of-dan sonra cəm isim tək xəbər gələrdi axı. Həmçün törəmələrdən sonra tək xəbər gələrdi. İkisi də cəmdədir, həsd olmalıydı. Bu da gedir. Qalıram A ilə B-nin arasında. Baxıram, quruluşunda problem yoxdur. Deməli, tərcümədə var. Deyirəm, sizin heç biriniz deadline son istifadə tarixi, yəni bunu ötürməməlisiniz. Baxmalıməli. Hamı dokumentləri yəni vaxt bitməmişdən əvvəl göndərməlidir. Deməli, has to ikisində də, amma deməli, onda göndərməlidirsə deadline-ı ötürməməlidir. Yəni, bu halda mən A variantını götürəcəm ki, must miss, yəni keçirməməlidir. Deyirsiniz, bəs malı-məli gəlir, axı, məndə niyə not yazmıram? Çünki nice of you elə inkar yaratdı, axı. Cümləmdə artıq inkar yaratsa, ikinci inkara gərək yoxdur, elə cümləm onsuz da inkara çevrildi. Aydın oldu, ona görə must. Yəni, must notu götürə bilərsiniz, amma nice'yə fikir verin buradakı. Burada onsuz da inkarım var. İnkarım varsa ikinci inkar lazım deyil. 87-də. Aha, town. Nöqtənin əvvəlində town var. Məkan bildirir. Məkan bildirirsə, bir də town cansız kimi bilək. Biz which ilə və arasına qalırıq. Amma məkan bildirdiyinə görə, baxın, was born axı doğulmaq deyil. Doğulmaq deyirsə, burada məkan bildirdi. Məkan bildirsə vəyədir. Amma vəyəni mən bura yazmıram. Niyə? Cümləmin axırında in var. Nə idi? Vəyə bərabərdir which cümlə inə və yaxud da in which'ə. Cümləm var, in var, deməli mən burada which'im yoxdur. Elə which ilə in birlikdə vəyəyə bərabər olur. 88-də. Bu tipli qəbul sualınız var idi. As far as she know, you went to Korea last year, didn't you? Yəni, mən bildiyim kimi sən də keçən il Koreya getmişsən, elə deyilmi?
cavabında da that's right, yəni təsdiqləyir. Təsdiqləyirsə indi gəlin cavablara baxaq. Deyir ki, I haven't been to Korea since last year. Yəni keçən ildən bəridir Koreyada olmamışam. Birinci cümləm düzdür. İkidə deyir ki, I didn't go to Korea last year. Keçən il getməmişəm. Axı deyə bilmərəm keçən il. Yəni that's right deyib təsdiqləyirəm. Niyə kim deyim ki, keçən il getməmişəm? Üçdə deyir ki, that was a year ago when I visit Korea last. Mən deyir Koreya axırıncı dəfə gedəndə year. Baxın, bir il əvvəl. Elə bu da last year deyir axı. Deməli 3-ü də düz götürürəm. 4-də the last time I went to Korea a few years ago. Bir neçə il əvvəl. Axı keçən il getdiyini təsdiqləyib. 4-də getdi. Cavab 1-3 G variantı. 89-da when Mark his purse he realized that someone money out. Mən belə bir qayda deyəcəm. Baxın deyir ki, Mark kaştokunu tapanda o başa düşdü ki, anladı ki, kimsə pulları oğuruyub. Yəni cümlə bu əsasdadır. Belə bir qrammatika deyim, yadda qalsın ki, keçmişdə iki ardıcıl hadisədən birincisi past perfectdədir. Yəni Mark artıq kaştokunu tapanda o başa düşür ki, onun pulu oğuran. Deməli oğuranan, yəni pul birinci oğuranır, sonra tapıb kaştokunu. Onda mən bu zamanını verəcəm past perfectdə, buranı verəcəm past simple'da. Baxa, dedim keçmişdəki iki ardıcıldan birincisi, yəni oğuranan past perfectdə, digər past simple'da olur. 90-da can you tell complete sentence-ə fikir verib, bu şərt daxilində olarsa, mən variantlarımda sual forma yaratmamalıyam. Yəni, Y-dəki kimi have-i you-nun əvvəlinə keçirməməliyəm. D-də did-i you-nun əvvəlinə keçirməməliyəm. Qalıram digər ərazda. When-dən, what time-dən sonra present perfect gəlməz. S getdi. A, B arasında qalanda da. Baxın, niyə görə B səhvdir? Həm who var mübtədanın yerində. Həm yenə bir dənə you var. Who you have given all the. Kim sən vermirsən bütün pulları. Baxın, görürüz tərcümə olunur. Yəni, burada you olmamalıydı. Who have given olmalıydı. İki dənə mübtədanın yana gəlməyi səhv elədi. A-da when you spend all the money. Cavabım A. Gəldik mətinlərə. Mətinlərdən nədən söhbət gedir? Deyir ki, yəni insan nə üçün yeməyini dayandırmağa qərarı alsın? Söhbət fastingdən, yəni oruç, ac qalmadan söhbət gedir. Deyir, biz bilirik ki, yəni bədənimizin yeməyə ehtiyacı olur. Lakin bəzi insanlar, yəni çox insanlar gün ərzində yəni yeməyini dayandıra bilir və bu niyə görə olur? Bəzi insanlar deyir, siyasi məqsədlərə görə bunları elədi. Məsələn, 20-ci əsrdə qadınlar İngiltərədə və Birləşmiş Krallıqlarda icazə yox idi səs verməyə və deyir, buna görə protesto eləməyinə görə onlar fast, yəni ac qaldılar. Və onlar deyəndə artıq bildik ki, qadınlardan söhbət gedir. Ümid edildilər ki, bu fastingin, yəni ac qalmaq onlara, yəni bu ədalətsizliyə görə bir diqqət gətirəcək. Sonra Mohandas Gandhi, deməli, məşhur Hindistan başçısıdır. O 17 dəfə həyatı boyunca yəni ac qalıb. Sonra Gandhiyə görə deyir, bu çox böyük bir powerful, yəni güclü bir siyasi bir məqsəddir. 43-cü ildə deyir, onun bütün deyir, həmin bu his country's need for independence. Bu deyir ki, onun ölkəsinin azadlığı üçün çox böyük bir diqqət gətirdi həmin bu fəsil. 21 gün üçün o deyir ki, 21 gün ərzaqsız qaldı. Digər bir məşhur oruç tutan, yəni fəsil deyəndə oruç tutan deyirəm, yəni ac qalanda Sezardır. 60-cı ildə o 3 həftəlik deməli ac qaldı. Daha sonra deyir, biz bilirik ki, dini bir səbəbləri də ola bilər, many religions. Yəni, hər il deyirik ki, müsəlmanlar neynirlər? Oruçluq ayında, Ramazanda oruç tuturlar, yəni ac qalırlar və bu digər dinlərdə də var. Əlbəttə deyir ki, bunların hamısı siyasi və dini deyil. Bəzi insanlar da sadəcə özlərini yaxşı hiss eləmək üçün olurdu. Amerikan yazıcı Mark Twain deyirdi ki, oruç tutmaq, yəni bu ac qalmaq bir dərmandır.
Daha sonra deyir, o deyir, hətta yəni, elə olurdu ki, tamamilə yeməyini dayandırırdı. Daha bir digər Amerikan yazıcı da Sinclair də deyir ki, həmin bu ac qalma deyir ki, baş ağrısına, hamısına, yəni, bütün xəstəliklərə qarşı yaxşı idi. Onun deyir, birinci ac qalmağı 12 gün keçdi və bu vaxt ərzində onun deyir ki, həm baş ağrısı və qarın ağrısı tamamilə demək olar ki, getdi. Və deyir ki, o deyir ki, yəni bu ac qalma onu daha dinamik, yəni enerjik eləyir. Mətnimiz bu idi. Keçək indi what deyək. Səs vermə nə mənasına gəlir? Səs vermə deyir ki, to express or signify will or choice in a matter as by casting a ballot. By casting a ballot səs vermək deməkdir elə burada. Bunu yadda saxlayırıq. Yəni, hər hansı bir mövzuda seçimini ifadə eləmək üçün istifadə olunur. Vote səs vermək. Deməli, B variantını götürürəm. Məndən səhvi soruşur. Deyir ki, 1960-cı ildə Sezar 3 həftəlik yəni, ac qaldı. Bu düz. Gəlin, birinci plus eləyək, sonra da wrong-u götürək. Bu birinci cümləm, deməli, mənim düz idi. İkinci cümlə deyir ki, Mohandas Gandhi went without food for 20 years, 20 days. Gəlin, baxaq, görək həmin cümlə nə idi. Baxın, burada deyir ki, burada axı heç mənə 20 gün demir, sadəcə 17 dəfə deyir. Ona görə mənim bu variantım səhvdir. Üçüncüyə baxıram, deyir ki, in early 20th century, men in England and USA weren't allowed to vote. Burada yəni, icazə verilmirdi, yəni kişilərə yox, qadınlara. Yəni mənim burada üçüncü variantım da səhvdir. Dördüncü deyir ki, fasting is a spiritual practice in many religions too. Bu da düzgün ifadədir ki, yəni ac qalma bir çox dini məqamlarda da istifadə olunur. Məndən də wrong-u soruşduğuna görə deməli mənfilər götürəcəm. 2-3-ü. Cavab Y variantı. Sinonim soruşur injustice. Injustice ədalətsizlik deməkdir. Injustice'in unfair, fair sözünü bilirik ki, justice'in sinonimdə, unfair də bu da ədalətsizlikdir. Equality, bərabərlik, impartiality, bu bir tərəflik, kindness, mehribanlıq, tolerance, dözümlülük, yəni unfair də ədalətsizlikdir. Zeydiyələ bayaqlar dinəyə nəzər tuturuq, womanləri. 95-də which question has no answer, cavabı yoxdur. Baxın, birinci cümlədə what the example of injustice. Qaydaq cümləmdə burada baxın injustice sözünə. Injustice deyəndə deyir, nəyi nəzərdə tuturlar? Məsəl üçün bir dənə example göstərin. Qadınların deyir ki, səs verilmə hüququnun olmaması. Bu da deyir, bu ədalətsizliyə bir dənə diqqət gətirdi. Yəni, ac qalma. Deməli, mən ədalətsiz deyəndə başa düşə bilərəm, example verə bilərəm. Why did Gandhi fast at different times during his life? Baxın, onu mən indi tapacağım. Gandhi deyir ki, Gandhi fasting was powerful political tool. He fasted to bring attention to his country's need for independence. Yəni cümləmdə var, deyir ki, niyə görə oruç, yəni ac qaldı? Deməli, mənim bu variantımda cavabı var. C-yə baxın, when did Gandhi fast in his life? Nə vaxt başladı, yəni nə vaxt elədi demir. Yəni, filan tarixdən başladı, elə bir variantım yoxdur. Yəni, no answer budur. Digərlərinə baxaq. Why did Sinclair go on fast? Bəli, bu da deyirdi ki, bu sağlamlığına görə eləyirdi, axı, baş ağrısına, hamısına deyir ki, kömək eləsin. Yəni, D variantın cavabı var. When did the Caesar fast for 3 weeks? Bəli, bu variantımın da cavabı var. Ona görə də mən, yəni 1960-cı ildə, axtar taparsınız ki, 60-cı ildə yazılıb. Ona görə gəlin baxaq. Baxın burada. Caesar in the 1960s, 60-cı ildə. Bunun da cavabı olduğuna görə Y variantı getdi. Cavab C. 96-ya baxaq indi. You shouldn't tell her your personal problems. Deyir ki, sən deyir, verməməlisən ona şəxsi yəni, məlumatların fikirlərini. She isn't. Niyə? Sən deyir, ona niyə özünün şəxsi problemlərini deməməlisən? Çünki o reliable, güvənilən, baxın, she isn't. Isn't. O deyil. Nə? Reliable, güvənilən, bir də faithful, sadiq. Cavabım arrogant dik başdır, important, utanmaz ifadəsidir. Demək, ona görə 1-3 olacaq. Çünki o deyirəm, güvənilən deyil. Sən də ona görə demə.
97-də passive voice tapın deyir. Yenə birinci cümlənin axırında keep sifət var. Dördüncü cümlənin axırında test sifət var. 1 ilə 4 getdi, qalır 2, 3 variantı. What kind of lizard is used for making these shoes? Coffee beans planted in the field. Deməli 2-3 variantı. 97, 2, 3. 98'de logical, yani məntiqi tamamlaman deyir. Mark is a capable man and he repairs everything. Birinci cümlem düzdür deyir, o çox bacarıqlıdır və hər bir şey təmir edir, bir düzdür. 2'də this sadiq dost is someone who is never trustful. Heç vaxt deyir, yəni doğru deyil. Sadiq niyə doğru, never yox, trustful olardı. Ona görə logical deyil. An educated one is someone who is useful for people. Təhsilli insan odur ki, yəni o insanlara faydalıdır, 3 düzdür. Mark is a noble person. You admire and respect him. Deyir, Mark deyir, çox alicənab insandır, sən ona heyransan və ona kömək edirsən, hörmət edirsən, 4 düzdür. She was so sad that she was full of energy. O deyir, çox üzgündür və üzgündür belə ki, o deyir, enerji ilə doludur. Üzgün insan enerji ilə dolu olsun. 98, 1, 3, 4. Make-up story-də deməli, gəlin ardıcılığı yazaq. 3 1 6 4 5 2. Deməli, baxaq nədən gedir? Deyir ki, one night Mark's wife said. Bir gecə Mark'ın arvadı deyir ki, Mark, I heard somebody walking on the roof. Mən deyir ki, kiminsə damda gəzdiyini eşitdim. Altda da deyir ki, I'm sure, arxasını cavabını gətirir. Baxın, dırnaq işarəsi burada açılır, burada da dalın. I'm sure that it's a thief who wants to enter the house. Mən əminəm ki, bu deyir oğrudur, kim ki o evə daxil olmaq istəyir. 4-də deyir ki, but Mark didn't care about it and said, deyir, Mark deyir, bunu vecinə alır və deyir ki, first let him to find something to steal. Birinci deyir, icazə ver ona nəyisə tapsın. If he finds it, it will be easier to take it from his hand. Əgər tapsa deyir, asan olar onun əlində nəyisə götürmək. Sonra 100'də deyir ki, correct variant, try not to, yəni cəhd eləmə nəyə, your classmates if you don't want to break off your relations. Break off your relations, əlaqələrini pozmaq. Yəni deyir, neyinəmə sinif yoldaşlarından əgər əlaqələrini pozmaq istəmirsənsə. Deməli, biri götürürəm annoy, bezdirmə. 2'də hörmət eləmə olmaz əlbəttə. Disturb, narahat eləmə. Boğaza da annoy sinonimli, yəni o da bezdirmə. Braza burada sırf sizi çaşdırmaq üçün yazılır. Boğaza braza oxşardı. Burada belə bir söz yoxdur. Əsisdə kömək. Deməli, cavabım olur 1, 3, 4. Bəli, bu da oldu bizim 19 fevral sınağının izahı. Hamıya bir daha uğurlar, sağ olun.